Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammadin va ala Muhammad. Aziz və hörmətli izləyicilər, xidmətinizə arz edirəm ki, mübarək Ramazan ayı olduğu üçün inşallah Qurani-Kərim-in bu ayda nazil olduğuna görə çalışaq Qurani-Kərimdən istifadə edərək. Bu münasibətlə çalışaram ki, inşallah 2 dənə hadis xidmətinizə arz eddim, ondan sonra inşallah Qurani-Kərimdən e bazı ayələri xidmətinizə təqdim edəcək. Bir hədisdə aziz peyğəmbərimiz Hz. Məhəmməd sallallahu alayhi ve alihi ve sellem buyurur: "Əddibū avlādakum alā salāsi xisālin. Hubbi nebiyikum ve hubbi əhl-i beytihi ve tilāvatil Qur'an." Aziz peyğəmbərimiz buyurur ki, övladlarınızı 3 xislətlə bəyyudin və onları tərbiyyat edin. 1-ci peyğəmbərinizə məhəbbəti ilə onları böyüdün. 2-ci peyğəmbərin əhləbeytinin məhəbbəti ilə öz övladlarınızı böyüdün. Yəni 12 imamın məhəbbətini öz övladlarınıza öyrədin. 3-cü Quran tilavətini övladlarınıza öyrədin. Bu hədisdən biz anlayırıq ki, həqiqətən də hər bir müsəlman bu 3 xislətə malik olmalıdır. Bu hədis bizə bunu anladır və bizə öyrədilir ki hər bir müsəlman gərək öz peyğəmbərini sepsin və hər bir müsəlman gərək 12 imamı sepsin və hər bir müsəlman gərək Quran oxusun çünki Quranın e, ayələrində, Quran suralarında İslam maarifi var, Allahın e, vücudu, Allah təalanın sifətləri haqqında e, və peyğəmbərlər haqqında, dünya, axirat haqqında yer, göy haqqında, insanlar haqqında, keçmiş haqqında, gələcək haqqında və hər bir mövzu ki, insan istəsə, dünya və axirət haqqında Allah Tala hər bir şey istəsə, Allah Tala bu kitabdan nazil etmişdir. Digər bir hədisdə İmam Rıza (aleyhisselam) buyurur ki, "Mən qara əfi şəhr-ı Ramazan ayetan min kitabillah kana kaman khatma e, xətəmə, khatm al-Qur'an fi qeyrihi min əşhur hər kəs Ramazan ayında Qurani Kərimdən bir aya oxusa sanki digər aylarda bütün Qurani xətm etmişdir bu hədisdə də İmam Əli (s.ə.) bizə öyrədir ki bir aya oxumaq nə qədər savabı var yəni bütün Quranın savabıdır və göstərir ki bu ayda e, Quran oxumağın savabı çoxdur ona görə də Bu ayda Quran oxumağı bizə tövsiyə edirlər. E, və biz çalışaq ki, inşallah Peyğəmbərimizin və Əhli Bəytinin tövsiyələrinə və onların buyurduğu e, hədislərə amal edək. İnşallah keçirik Qurani-Kərimdən e, ayatul kürsə ayəsini xidmətinizə inşallah hərz edək. Allah Taala e, ayatul kürsə ayəsində Ayetür Kürsi məşhurdur. Yəni hamımız bilirik, eşitmişik bunu. Azdan çoxdan ki, Ayətür Kürsi Qurani-Kərimdə var. Bu ayə e, Behgara surəsinin 255-ci ayəsidir. Bu ayədə Allah təlana buyurur. Bismillahir-Rahmanir-Rahim buyurur. Allahu la ilaha illa huval hayyul qayyum. La ta'khuzuhu sinatun wa la nemun. Lahu ma fi semavatin wa ma fil ard. Man zellezi yashfau indahu illa bi izni.

Lahu ta'khuzuhu sinatun bala nam nun heç bir mürgü nə mürgü tutar nə də ki yoxu o həmişə diri dir və səhlayandır və o insan sifəti ondan uzaqdır. Lahu ma'ris samawati və mafil arz yerdə və göylərdə olan hər bir şey onundur onun mülküdür o həqiqi malikdir bu hər şeyə hər şey onun yarattığıdır. Heç bir şey Allahdan başqa heç nə Ya Allahdan başqa heç kim bir şeyə malik deyil bu yerlərdə. Bu kainatda, bu göylərdə və yerlərdə, yəni hər şey onunundur. Manzəllazi yaşfə və indəhu illə biizni. Onun izni olmadan kim şəfaət edə bilər? Kim başqası üçün bir xeyir diləyə bilər Allahdan heç kim? Yəni Allahın izni olmadan bu işi heç kim görə bilməz. Əgər Allah bir peyğəmbərə, bir ilahi şahsiyyətə bir imamma, peyğəmbərə və onların canişinlərinə bir möminə əgər icazə desək ki, başqası üçün şəfaət diləsin və Allahdan bir xeyir dilənsin, bu mümkündür. Bəli. Amma Allahın izninin andı bu. Əgər Allah buna izin verməsə, bu mümkün deyil. Ya'lamu ma baina aydihim va ma khalfahum. İnsanların qabağında və arxalarında olan hər şeydən xəbərdardır Allah təala. İnsanların gələcəyindən və keçmişindən İnsanların daxilində olan hər bir ilm, hər bir e, gizli e, şeylərdən Allah Təala xəbərdardır. Və layuhituna bi şey'in min ilmihi illa bima sha. Allah istədiyi e, onlar üçün istədiyi şeydən elimlən Allah. Yəni insanların xəbəri ola bilməz. İnsanlar onun ahvalı da bilməzlər Allahın elimlən. Yalnız Allahın istədiyi miqdarda İnsanlar həmin elmi yerə bilərlər. Elmə əl ə, çatdıra bilərlər. Və siyər kürsüyü hissəmavatil-arz. Allahın kürsüsü, onun elm kürsüsü, onun fərman kürsüsü. Bütün göyləri və yeri əhatə etmişdir. Hər yer onundur. Hər şeydə onun ə, fərmanı ilə Ə, icra olunur. Hər yerdə onun fərmanı icra olunur. Valay yuduhu pıf saqımaq və yerləri və göyləri saxlamaq və qorumaq Allahı heç vaxt yormur və onun üçün çətin deyil onu qorumaq. Vahmuvallaliyyul azim. Allah uca və azamətli Allahdır. Deməli bu mübarək ayədə biz bir çox mətlərlərlə, bir çox mariflə tanış olduq. Həm əvvəldə Allah təala bizə tanıtdırır ki, Allah yeganə məhbuddur. Surada buyurur ki, onun sifətlərindən biri budur ki, o həmişə diridir və hər şeyi saxlayandır. Ondan sonra da buyurur ki, o mürgü tutan Allah deyil və yoxu tutan Allah deyil ki, nə yoxu, nə mürgü onun tutmaz. Çünki o ə e, baş şərq və məxluqat sifətindən tam pak nümunədir. Surədə tələnincə buyurur ki hər bir şey ki bu kainatda görürsüz göylərdə və yerdə hamısı Allahın mülküdür. Allahdan başqasının heç bir təfalatı yoxdur bu yaradılışda. Mənzəlləzə şəfa və surədə şəfaət məsələsini Allaha təala bizə tanıtdırır. Şərfəvət məsələsi yalnız Allah'a aiddir. Yəni əgər Allah icazə versə bir bəndəyə belə bu mümkündür. Əgər Allahın izni olmasa heç kim heç kim üçün bir xeyir ümid edə bilməz, bir xeyir diləyə bilməz. Və hər şeyin Allah təala alimdir. Hər şeyi, insanların gələcəyini və keçmişini, hər şeydən xəbərdardır. Və layihətunə bir şeyin ilmindir. Allahın ilmindən heç kim əhatə edə bilməz, çünki Allah ucadır. Allahdır ki, insanları məxlubatı yaratıbdır. İlmi necə insanlar əldə edə bilər ki, insan bu kiçikliyikdə, bu xırdada olan bir məxluq, mə, məhdud bir məxluq və aciz bir bəndə e, Allah ki, o Allah ki, hər şeyi yaradıb, hər şey onun